Bakıda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Kürdağanı qəsəbəsində qeydə alınıb. Belə ki, təcili yardım avtomobili ilə Opel markalı nəqliyyat vasitəsi toqquşub. Qəza zamanı təcili tibbi yardım avtomobilində olan 1961-ci il təvəllüdlü İskəndərova Frəngiz İsa qızı, 1979-cu il təvəllüdlü Kərbalayeva Aynura Arif qızı və 1967-ci il təvəllüdlü Bağırov Vəfadar Əmirşah oğlu Opel markalı avtomobildə olan 1989-cu il təvəllüdlü Novruzov Royal Əzoğlu, 1957-ci il təvəllüdlü Hüseynov Ramiz Alışoğlu və 2007-ci il təvəllüdlü Novruzov Əfsun Əzoğlu xəsarətlər alıb. Bütün yaralılar xəstəxanaya aparılıb. Opel markalı nəqliyyat vasitəsinin sürücüsü Ramiz Hüseynovun vəziyyəti ağır olduğu üçün həkim nəzarətinə götürülüb. Ona başın yumşaq toxmalarının əzilməsi diaqnozu qoyulub. Faktla bağlı araşdırmalar aparılır.